Yine kəbzə zübmədən də şərəfsizlər işləyir. Bu da ki, baxın, oradan tapılan bir dənə daş. Baxın, görün, necə gözəl bir vərisində. 44 gün davam edən vətən müharibəsinin sonunda 10 noyabr bəyanatı imzalandı. Bəyanata əsasən erməni hərbi qüvvələri tərəfindən boşaldılan rayonlardan biri də Kəlbəcər rayonu idi. Kəlbəcər dağlarında olan Zod Qızıl mədəninin yarıdan çoxu Azərbaycan ərazilərində olsa da, bir qismi indiki Ermənistan ərazilərinə düşür. Görüntülərdə isə ermənilər mədəndə qazıntı işlərini davam etdirdiyi görüntülənib. Daşı yaparlar.